HTML-də qiymət aralığının necə qoyulduğunu, rəng seçiminin necə edildiyini və vektor formatlı ikonların necə əlavə edildiyini bilmək istəyirsinizsə, bu video sizin üçündür. Salam, mən Azad Eyvazov. 5 ildə aktiv şəkildə proqramlaşdırma ilə məşğul oluram. Kanalımda WordPress və HTML dərsləri mövcuddur. Gələcəkdə CSS, Bootstrap, PHP, Laravel, CodeIgniter və s. dərsləri keçməyi planlayıram. Əgər bu dərslərdən məlumatlı olmaq istəyirsinizsə, kanalıma abunə olub videolarımı izləyə bilərsiniz. İndi isə keçək dərsə. Deməli, dərsimizdə bugün biz qiymət aralığının və ya iki dəyər arasında seçimin necə edildiyini öyrənəcəyik. Həmçində rəng seçiminin input vasitəsilə necə edildiyini biləcəyik və SVG fayllarından necə istifadə edəcəyimizi öyrənəcəyik. SVG böyük bir mövzudur və onun hamısına daxil olmayacağam, öyrətməyəcəm. Sadəcə olaraq SVG ikonların necə əlavə edilə biləcəyini göstərəcəm. Artıq siz daha irəli getmək istəsəniz, internetdə resurslar çoxdur, elə yazılı formatda, videolu formatda bunları öyrənə bilərsiniz. Mən nə üçün öyrətmirəm? Həm özüm bu barədə ətraflı məlumatım yoxdur, həm də backend developer olduğum üçün bu sahəyə, bu SVG ilə şəkil düzəltmək və s. kimi şeylərə girişməmişəm. Ona görə bu hissəni sizə keçməyəcəm. Deməli, indi isə keçək biz kompüterimizə. Kompüterdə necə input vasitəsilə qiymət aralığını və rəng seçə biləcəyimizi göstərəcək. Bir də ki, əvvəlki dərslərimə baxanlar biləcək ki, bir çox mövzunu mən izah eləmişəm. Bəlkə də %90%-ni, 95% HTML-i izah eləmişəm. Bu isə mənim son videomdur. Bu videodan sonra artıq keçəcəm CSS dərslərinə inşallah. Ondan sonra da digər qeyd etdiyim dərsləri keçəcəm. Yəni bu 10-cu video olmalıdır, səhv eləmirəmsə və sonuncu videodur. Ona görə HTML ilə bu video vasitəsilə sağollaşırıq. Belə, indi isə keçək kompüterimizə. Deməli, birinci biz nə edirik? VS Code-a daxil oluruq. Sonuncu dərsimiz multimedia, video, audio və iframe dərsləri oldu. Bu tekləri mən izah elədim. Bundan sonra artıq nə yazım? Elə HTML 5 məsəl üçün range yazıram .html. Bir də qeyd eləyim ki, bunda adını səhv yazdım, bir dənə düzəldim deyəcəm. Rename eləyirəm HTML. Range və color və bəzi bir çox taglər, atributlar HTML5-dən gəlib. Bunlardan ikisi də range və colordır. Biz bunu istifadə eləyib bugün öyrənəcəyik. Bu video düşünürəm ki, qısa olacaq. Çünki digər videolarıma nəzər yetirsəniz görərsiniz ki, minimum 20 dəqiqə olub. Uzun-uzadı izah eləmişəm yəni. Biz input istifadə eləməliyik. Birinci, range-i hazırlaya bilməyimiz üçün. Burada type range əlavə eləyirəm. Minimum məsəl üçün 0-dan başlasın, maksimum 50-yə kimi olsun və bir dənə də value təyin eləyirəm ki, ilk öncə açılanda hansı dəyərlə açılsın. Bunu qeyd elədim. Buradan bir dənə h2 yazıram, range yazıram ki, niyə balacalaşdı? Bilək hansı hissə üzərində işlədiyimizi. Deməli, buradan HTML dərslərini açdım və burada HTML5 range-i Chrome vasitəsilə açıram. Gördüyünüz kimi range gəldi. Yazığımız və biraz böyüdüm. Bizim range-imiz. Range budur. Gördüyünüz kimi, məsəl üçün qiymət aralığı qoyulub. Tutaq ki, elektron ticarət, e-commerce saytlarda görürük ki, biz qiymət aralıqları qoyulur filtr üzərində. Yəni, həmin qiymət aralığında biz məhsul seçə bilirik. Bunu range vasitəsilə eləyirlər. Və sonra digər başqa şeylər üzərində səs vermə, məsəl üçün eləmək olar bundan. Tutaq ki, nəysə bir sual verilib, siz bu barədə tutaq ki, 10 ballıq sistem üzərində neçə bal verərsiniz? Bunu məsələn bununla tənzimləyə bilirik. Bunun da value'su var, gördüyünüz kimi value 25 yazılıb, tutaq ki. Burada indi dəyişmir. Bəlkə göndəriləndə həmin dəyər üzərində göndərilir. Yəni bizim seçdiyimiz, məsələn bu 50-dir, tutaq ki, bu 20-dir. Yəni 20 seçmiş şey isə 20-də gedəcək. Başqa nəyimiz var? Bir dənə HR yerləşdirirəm. HR-dan sonra da H2 color yazıram.
Və maraqlı mövzulardan biri color var. Color neyniyir? Adından da bilindiyi kimi color, yəni rəng seçməyimizə yarayır. Burada da name və s. heç bir şey əslində ehtiyac yoxdur. Artıq kodlara yenilədim. Color burada gəldi. Burada istədiyimiz rəngi seçə bilirik. Tutaq ki, qırmızı seçdim. Deməli, biz burada hansı rəngi seçsək, tutaq ki, admin panelimiz var. İndi bu biraz üst səviyyə bir məsələdir, amma yenə də bu şeylə izah edə biləcəyimi düşünürəm. Ya admin paneldə, ya da ki, tutaq ki, məhsul seçimində rəng veriblərsə, istədiyimiz rəngdə bir şey ala biləriksə, yəni hər bir rəng üzrə. Buradan seçim eləyirik, rəng seçimi və bu seçim vasitəsilə bizim göndərdiyimiz rəng, yəni xüsusi rəng kodu ilə gedir database-ə, yəni backdən gedir database-ə, orada qeydiyyata alınır. Yəni bunlar vasitəsilə. Bundan sonra da nəyimiz var? Keçək, bir dənə də HR əlavə edirəm. H2 SVG. SVG nədir? SVG vektor formatdır, belə deyək, qrafikalardır. SVG vasitəsilə biz loqoları saytımıza yerləşdirə bilirik. Yəni loqoları hazırlanır. Əsasən qrafik dizaynerlər belə deyək, SVG ilə, vektorla işləyir və məsələn Illustrator proqramından istifadə edirlər. Hər hansı bir loqo hazırlayırlar şirkət üçün, insan üçün və s. yəni müştəri üçün. Ondan sonra onu SVG faylında göndərirlər və həmin o SVG faylını, yəni loqonu biz sayta yerləşdiririk. SVG-nin nə kimi üstünlüyü var? SVG-ni nə qədər böyüdürsə böyüdək, heç bir keyfiyyət itmir, pikselləşmə olmur. Adından da bilindiyi kimi vektor əsaslıdır bu. Yəni vektor pikselləşmir, keyfiyyəti itmir, balacalaşdırsaq da, böyütsək də fərqi yoxdur, eyni keyfiyyətdə də qalır. Məsəl üçün, biz bunun üçün nə edəcəyik? Sizə bir saytdan bir SVG fayl götürüm. Məsəl üçün home adında bir SVG yükləyirəm. Tutaq ki, bunu yüklədim. SVG vektor formatında bu yükləndi. Bunu gətirib açsam mən bura, gördüyümüz kimi özü gəldi. Niyə? Çünki mən bir dənə səhv elədim. Bunu açıram burada. View source eləyirəm. Burada kodları var. Hamısını götürüb gəlirəm bura, buradan da bura. Bunu əlavə elədim. Bura gəlib görəndə nə gördük? Həmin SVG formatlı ikonumuzu. Bunu nə qədər böyüdürüksə böyüdək. Fikir verin, heç bir itki baş vermir. Yəni pikselləşmə olmur, keyfiyyət azalmır. Balacalaşdırsaq da həmçinin. Bunun üzərində biz işləyə bilərik, ölçüsünü dəyişə bilərik. Bir dənə bunu silim. Bunu inanıram ki, ehtiyacımız yoxdur. Deməli, V800, H800 qoyuluq. Mən bunu eləyirəm 300. Məsələn, VT elədim 300, balacalaşdı. HT eləyirəm 200. VT-dən götürdüyünə görə ikon balacalaşdı. Bunun da tutduğu bir ölçü var. O da balacalaşdı, fikir versəz. Tutaq ki, bu qalsın 800. Bunun SVG-nin özünün tutduğu həcmə baxın. Bu 800-lük həcmdir. O göy hissəni nəzərdə tuturam. Pəzin özü isə balaca bir hissəni götürüb. Yəni 300-lük hissədən yer götürüb. Balaca yer tutsun deyə də 300 eləyirəm. Gördüyünüz kimi SVG-nin özü 300 piksel, width-i də, height-i də, eni də, uzunluğu da 300-dür. Pəz də həmin o 300-ün içindədir. Məsələn, bu pəzi silsək nə olar? Bizim ikonumuz itər. Bunu geri gətirirəm. Fill hissəsi var, fikir versəz. Bu fill-lə nə ediblər? Rəng təyin ediblər. Mən burada onun yerinə red yazsam, qırmızı rəngdə olur. Mən burada CCC yazsam,
rəngi boz olur. Bu diyezlə başlayan rənglər isə hex kodlar adlanır və bunun vasitəsilə biz rənglər təyin eləyə bilirik. İndi fikir verdim, video dayanıb. Ona görə də bilməm nə qədər hissədə mənim videom, görüntüm kəsilib, üzrlü sayın. Telefonla çəkirəm, telefonda da log formatı ilə çəkirəm. Yəni telefonda maksimum 8 dəqiqəyə kimi imkan tanıyır bu log formatında 4K 30 FPS çəkilişə. Ona görə də fikrimdən qaçıb mənim görüntüm gedib. Dərsimiz bu qədər idi və bizim HTML-də son dərsimiz idi. Dinlədiyiniz, izlədiyiniz üçün təşəkkür edirəm. Kanala abunə olmağı, videoları bəyənməyi, zınqrova basmağı unutmayın və xoş rəylər yazmağı da həmçinin. Sağ olun, salamat qalın.